Şirvanda əhər həyat yoldaşını bıçaqlayıb. APA-nın Mil Muğam Bürosunun məlumatına görə, Şirvan sakini 1984-cü il təvəllüdlü Abdullayevə Elnarə Tofiq qızı iki bıçaq yarası ilə Şirvan şəhər mərkəzi xəstəxanasının cərrahiyyə şöbəsinə yerləşdirilib və üzərində cərrahiyyə əməliyyatı həyata keçirilib. Elnarə Abdullayevanın həyat yoldaşı 47 yaşlı Layiq Abdullayev tərəfindən bıçaqlandığı məlum olub. Faktla bağlı araşdırma aparılır.